Qarabağ bölgəsinə səfər etmək istəyənlərə xoş xəbərimiz var. İşğaldan azad edilmiş ərazilərə fərdi avtomobillərlə səfərlərin istiqamətləri genişləndirilir. Mayın 20-sindən etibarən Ağdam, Ağdərə, Xocalı, Xocavənd, Xankəndi, Cəbrayıl və Zəngilan istiqamətlərinə səfər etmək də mümkün olacaq. İstəyək. Füzuli rayonundan. Getmişsiniz heç? Yox, getməmişim, gedə bilməmişim. Getmək istəyirsiniz? Getmək amma istəyərdim, istəmirəm ki. Gözəl bir şeydir bu yolların inkişaf eləməyi, bu sistemlərin inkişaf eləməyi. Qədim torpaqlarımıza qayıtmaq təbii ki, qürur vericidir. Hər Azərbaycanlı kimi bəli, istəyərəm. Xeyr, getməmişəm. Çox istəyərəm getməyə, amma bu portalı ortadan götürsələr bəlkə daha rahat olar. Çox istəyərdim gedəm. İşimlə əlaqəli hələ heç gedə bilməmişəm, amma çox istəyərdim gedəm. Ayın 20-si, inşallah müraciət eləyərəm. Hələ ki, bugünkü günü yox, ancaq istəyərdim gedəm, görəm, alınan torpaqlarımızı. Yox, getməmişəm. Getmişəm elə balaca olanda. Ancaq torpaqlarımız alınandan sonra getməmişəm. Biz də Qarabağ sayılırıq, ancaq qəhrəman Tərtər, çoxlu şəhidlərimiz olub. Qarabağa böyük qayıdış üçün belə həvəs göstərənlər də var. Ziyarət üçün yaradılan şəraitdən faydalanmaq istəyənlərdir. Bu səbəbdən böyük qayıdış proqramının tərkib hissəsi olaraq vətəndaşların işğaldan azad edilmiş ərazilərə fərdi avtomobillərlə səfərlərinin istiqamətləri genişləndirilir. Artıq şəxsi avtomobillərlə Qarabağın daha çox ərazisinə getmək mümkün olacaq. İndiyədək Azərbaycan Respublikasının vətəndaşları Şuşa, Suqovuşan və Laçın istiqamətində fərdi minik avtomobillə səfər edə bilirdilərsə, artıq may ayın 20-sindən etibarən Ağdam, Ağdərə, Xocalı, Xocavənd, Xankəndi, Cəbrayıl və Zəngilan istiqamətlərində də səfər edə biləcəklər. Səfər rəsmiləşdirilərkən sürücü orada qeyd olunan təhlükəsizlik qaydaları ilə, o cümlədən mina təhlükəsizlik qaydaları ilə tanış olmalı və özü ilə birlikdə səfər edəcək digər şəxslər bu barədə məlumatlandırmalıdır. Mina təhlükəsizliyinə əməl etmək üçün işğaldan azad edilmiş ərazilərə daxil olduqdan və müvafiq yoxlanışdan keçdikdən sonra marşrutdan kənara çıxmamalı, yol ayrıcılarında diqqətli olmalı və səfər marşrutu boyunca qaydalara əməl edilməlidir. Fərdi minik avtomobillərində səfər üçün bir sürücü olmaqla maksimum 9 nəfər üçün icazə alına bilər. Fərdi minik avtomobilləri dedikdə Azərbaycan Respublikası vətəndaşlarına məxsus nəqliyyat vasitəsinin qeydiyyat nişanına malik B kateqoriyasına uyğun nəqliyyat vasitələri nəzərdə tutulur. Bir məqamı da qeyd edək ki, vətəndaşlar Yolumuz Qarabağ portalı vasitəsilə səfər etdikləri istiqamətlərdə fəaliyyət göstərən hotel və digər yerləşmə məntəqələri barədə məlumat əldə edə bilərlər. Mayın 20-sindən etibarən Yolumuz Qarabağa portalı üzərindən rəsmiləşdirilən icazələr 2 gün müddətində etibarlı olacaq. İcazə sənədini www.yolumuzqarabağa.az saytından əldə etmək mümkündür.